Salam dəyərli izləyicilərimiz. Bugün sizləri möhtəşəm həyət evindən salamlayırıq. Evimiz yerləşir Masazır qəsəbəsində. Girişdə, əsas yoldan 50 metr məsafədə. 3 sot yarım torpaq sahəsində inşa edilib. 2 mərtəbəli, 6 otaqlıdır. Evimizin tikintisinə, təmirinə sözün əsl mənasında söz ola bilməz. Küçəsi qapıya qədər asfaltdır, mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Qazı, suyu, işığı isə daimidir və əlavə olaraq 12 tonluq yeraltı ehtiyat su çəni var. Gecə işıqlandırılma sistemi quraşdırılıb, hazırdır. Fundament beton karkas, mərtəbə arası monolit beton cütdaşla inşa edilib, yerdən kürsülüdür. Evin dörd bir tərəfinə keçidi var. Sənədlər tam qaydasındadır. Qiymət videonun üzərində qeyd olunacaq. Daha ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz. Sizin də satışda olan daşınmaz əmlaklarınız varsa buyurub bizə müraciət edin. Evimizlə daha yaxından tanış olaq. Gördüyünüz kimi geniş həyəti var. Evimiz çox zövqlə tikilib və təmir olunub. Çox keyfiyyətli bir evdir. Bu sistem darvazadan istifadə edilir və darvazanın önündə isə 3 maşınlıq həyəti var ki, yəni ərazisi var ki, bu evə aiddir. Birinci mərtəbənin dəhlizi. Gördüyünüz kimi çox geniş dəhlizi var. Döşəməsi istipoldan ibarətdir. Birinci mərtəbədə yerləşir qonaq otağı, yataq otağı, mətbəx və ayrı-ayrılıqda sanitar qovşaqları. Burada yerləşir qonaq otağı. Geniş qonaq otağı var. Çılçıraqlar quraşdırılıb, hazırdır. İsitmə sistemi kombidir. Kombi də quraşdırılıb, hazırdır. Evimizin mətbəxi. Gördüyünüz kimi geniş mətbəx var. Mətbəx mebeli var, quraşdırılıb, hazırdır. Birinci mərtəbədə yerləşən yataq otağı. Evimizin tikintisinə, təmirinə sözün əsl mənasında söz ola bilməz. Burada isə ayrı-ayrılıqda sanitar qovşaqları yerləşir, aksesuarlar quraşdırılıb, hazırdır. İkinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə 4 geniş yataq otağı, sanitar qovşağı və eyvanı yerləşir. Yataq otaqları ilə tanış olaq. Yataq otaqları da geniş ölçüdədir. Pəncərələrin hər birinin qarşısı tam açıqlıqdır. Evimiz çox zövqlə təmir olunubdur. Tikintisində, təmirində keyfiyyətli materiallardan istifadə edilibdir. Yeni tikili evdir deyə düşünməyin ki, keyfiyyətsiz bir evdir, makler evidir. Əsla. Gələn müştəri buyurub ustasını da özü ilə gətirə bilər. Yəni bu evimizin sözün əsl mənasında tikintisinə, təmirinə söz ola bilməz. Bu evimizin tikintisi bir il davam edib, bir ilə tikilmiş bir evdir. İkinci mərtəbənin sanitar qovşağı, burada da aksesuarlar quraşdırılıb, tam hazırdır.